Nümayişi Azersel takdim eder. Ölkəmizdə qadın futbolunun inkişafı məqsədi ilə AFFA tərəfindən təşkil olunmuş U15 UNICEF Qızlar Liqasında 5-ci turun oyunları keçirilib. Ay, sağ ol. Davay bitti. Vuracaq ha. Bu kenara vurur hem şey, indi vurur. Ama bu size tuttu kapısı. Mənim futbola böyük bir həvəsim var. Mən futbol oynamaqdan çox xoşum gəlir. Sevinirəm ki, bugünkü oyunda qələbə qazandım və arzum budur ki, Azərbaycan milli komandasında oynayım.